Tofiq Bayram poeziyasında qadınlarımızın həyatından bəhs edilən şeirlər çoxdur. Qadınlar dünyanın ən cəfakeşi, qadınlar dünyanın ən bəxtəvəri. Hər evin qadındır talə günəşi, hər eşqin qadındır şirin bəhəri. Tofiq Bayram yaradıcılığında qadın, ana mövzusu qırmızı xətlə keçir. Onun qələmində, onun düşüncəsində və misralarında qadın bəzən cəfakeş ana, bəzən ismətli yar, bəzən həyat yoldaşıdır. Qadın, ulu ataların, məğrur oğulların, vəfalı ərlərin həyanı arxasıdır. Necə rəhimlidir, necə amansız, necə mehribandır qadın ürəyi. Sən onu sındırsan, belki aqansız, ağlayan kamandır qadın ürəyi. Güldürsən, ömürlük saadətindir. Söndürsən, yanmağı bir də çətindir. O əsl sevginin, məhəbbətindir. Sevgisiz zindandır qadın ürəyi. Daşı da əridər, daş da olar o. Əriyib gözlərdə yaş da olar o. Bahar da olar o, qış da olar o. Damladır, ümmandır qadın ürəyi. Onunla dünyadır sənə qəfəsdə. Onsuz heç yaşama bu torpaq üstə. Sevən bir ürəyə axır nəfəsdə ən gözəl dərmandır qadın ürəyi. Onu alçaldan da, ucaldan da biz, dərd verib vədəsiz qocaldan da biz. Biləndə qədrini bu cahanda biz, həmişə cavandır qadın ürəyi. Bəzən gül tək solar acı bir sözdən, ağlayar xəlvəti, gülsə də üzdən. Bəzən uşaq kimi ən ürəksizdən, məhəbbət umandır qadın ürəyi. Bir namərd əlindən zəhər içəndə, ömrünü keçirər o yas içində. Bəzən ən qiymətli libas içində, nalədir, fəğandır qadın ürəyi. Ömrə zinət verən, səadət quran, sevənin qəlbini nurla dolduran, isməti bir nəsli göyə qaldıran, eşqə hökmrandır qadın ürəyi.